أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله Bismillahirrahmanirrahim. Təstəmaz almaq istəyən şəxs belə niyyət etməlidir. Təstəmaz alıram qurbətən ilallah. Əvvəlcə üzünü, alının tük bitən hissəsindən çənəsinin altına qədər yumaladır. Üzünü yuduqdan sonra sağ əlini dirsəkdən barmaqların ucuna qədər yuxarıdan aşağıya doğru yumalır. Daha sonra sol əlini dirsəkdən barmaqların ucuna qədər yoxardır, aşağıya doğru yumalır. Qolları yuduqdan sonra əlində qalan dəstəmaz suyu ilə başının qabaq hissəsinə məs çəkməlidir. Başa məs çəkdikdən sonra sağ əli ilə sağ ayağının barmaqlarının ucundan ayaqda olan çıxıntıya qədər məz çəkməlidir. Sonra sol əli ilə sol ayağının barmaqlarının ucundan ayaqda olan çıxıntıya qədər məz çəkməlidir. Vəzifəsi quslu olan şəxs hansı quslu aldığını müəyyənləşdirməlidir. Məsələn, əgər boynunda Cenabət quslu varsa belə niyyət edəcəy. Cenabət quslu alıram, qurbətən ilallah. Əvvəlcə başını və boynunu tam sürətdə yumalıdır. Sonra bədənin sağ tərəfini bel hissə ilə birlikdə çiyindən sağ ayağım altı da daxil olmaqla barmaqlarının ucuna kadar yumalıdır. Daha sonra bedenin sol tərəfini bel hissə ilə birlikdə sol ayağın altı da daxil olmaqla barmaqlarının ucuna kadar yumalıdır. akbar və lilləinə təyemmüm edən şəxs əvvəlcə dəstəmaz və ya qusul əvəzinə təyemmüm etdiyini müəyyənləşdirməlidir. Dəstəmaz